Bugün Milli Məclisdə Başnazir Əli Əsədovun hesabatı dinlənildi. Hesabat ətrafında müzakirələri Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Mahir Abbaszadə ilə müzakirə edəcəyik. Mahir müəllim, xoş gördük sizi. Xoş gördük. Zəfər ilinin hesabatını dinlədik siz də, biz də. Ötən il təbii ki, Başnazirin hesabatı daha çox həm qələbiyə, həm də pandemiya həsr olmuşdu. Çünki 290 gündən artıq xüsusi karantin rejimində yaşamışıq biz 2020-ci ildə. Hesabatı ümumi olaraq necə dəyərləndirirsiniz, sonra detallara keçərik. 2020-ci ilin Azərbaycan hökumətinin hesabatında biz ilin 2 ayının nöticələrinə baxsaq, görürük ki, hökumət əslində 2020-ci ildə qarşıya qoyduğu məqsədlərə nail olmaqla bağlı var gücülə çalışmışdır və iqtisadiyyatımızda artan müsbət dinamika, xüsusilə də bütün sahələrdə olan dinamika, büdcə gəlirlərinin vaxtında yerinə yetirilməsi, büdcə xərclərinin vaxtında xərclənməsi və eyni zamanda ölkəmizdə iqtisadi siyasətin əsas mərkəzində olan qeyri-neft iqtisadiyyatının inkişafı ilə bağlı olan məsələlərə baxdıqda görürük ki, Azərbaycan hökuməti 2020-ci ilin iki ayında məhsuldar işlərə və qarşıda qoyulan məqsədlərə nail olmaqdaydı. Amma bilirsiniz, 2020-ci ilin mart ayından başlayaraq dünyanı bürümüş pandemiya və bu pandemiyanın Azərbaycan iqtisadiyyatına, xüsusilə dünya iqtisadiyyatına vurduğu zərərlər, bu zərərlərin aradan qaldırılmasına bağlı olan fəaliyyət proqramları, eyni zamanda bununla bərabər olaraq ölkəmizdə karantin qaydalarının tətbiq edilməsi, karantin qaydalarının tətbiq edilməsi ilə bağlı insanların evdə qal kampaniyasının başlanması və bu da iqtisadi fəallığın aşağı düşməsinə səbəb olmuşdur. Eyni zamanda bizim xarici ticarət tərəfdaşlarımızda onların da özlərinin karantin rejimlərinin tətbiq edilməsi, dövlətlərin sərhədlərinin bağlanması nəticəsində də xarici ticarət dövriyyəsində aşağı düşməsi təbii ki, Azərbaycan dövlətinin apardığı siyasətdə, iqtisadiyyatda bizim 2020-ci ildə proqnozlaşdırılmış iqtisadi göstəricilərə mənfi təsirlərini göstərməkdə idi. Əgər biz bunun üzərinə də gəlsək, biz 30 illik Azərbaycanın işğal altında olan torpaqların geri qaytarılmasından bağlı apardığımız mübarizələrin davam etdirilməsi, sentyabrın 27-sində Azərbaycan dövlətinin əks əməliyyatları nəticəsində işğal altında olan bütün ərazilərimizin işğaldan azad olunması, müharibə aparmaq, 44 günlük müharibənin xərclərini qarşılamaq, eyni zamanda bu müharibədən qələbə ilə çıxmaqla bağlı olan məsələlərə baxdıqda 2020-ci ildə Azərbaycan hökuməti möhtərəm cənab prezidentimiz İlham Əliyevin rəhbərliyi ilə çox məsuldar işləmişdir. Və biz baxanda ki, biz hələ 2020-ci ilin bir tərəfdən pandemiya ilə bağlı olan mübarizələr, digər bir tərəfdən müharibə ilə bağlı olan məsələləri qaydasına qoyduqdan sonra iqtisadiyyatın bəzi sahələrində biz artan dinamikanın şahidləri oluruq və bu nöqtə nəzərdən belə düşünürük ki, biz 2020-ci ildə Azərbaycan 3 cəbhədə mübarizə apardı. Cəbhənin biri COVID-19 pandemiyası ilə əlaqəli olan mübarizə, ikincisi dünya böhranı, iqtisadi böhranı ilə olan mübarizə, üçüncüsü isə vətən müharibəsi ilə bağlı olan Ermənistanla aparılan mübarizə idi ki, biz hər üçünün də nəticələrinə baxdıqda görürük ki, 2020-ci ildə dünya uduzubdursa, Azərbaycan hər 3 səhifədə qalib gəlibdir. Koronavirusla mübarizə sahəsində Azərbaycanda pandemiya elan olunan dərhal sonra xəstəxanaların, modul tipli xəstəxanaların sürətli şəkildə tikintisinə başlanıldı. Xeyli sayda modul tipli xəstəxana tikildi. Bundan başqa xaricdən avadanlıqlar gətirildi və bunun nəticəsi olaraq Azərbaycanda ölüm sayı ciddi rəqəmlərlə deyil. Və bu sahədə hökumətin fəaliyyətini necə dəyərləndirirsiniz? Mart ayından Azərbaycanın pandemiyaya bürüdükdən sonra ölkə rəhbərinin rəhbərliyi ilə Azərbaycanda insanların sağlamlıq qorunması ilə bağlı mübarizə tədbirləri içərisində sizin də qeyd etdiyiniz kimi yeni modul tipli xəstəxanaların tikilməsi, oraya yeni avadanlıqların gətirilməsi, səhiyyə sisteminin maddi texniki bazasının möhkəmləndirilməsi ilə bağlı olan məsələlər Azərbaycan dövlətinin apardığı siyasəti mərkəzində dayanırdı. Və ölkə rəhbərinin o zamanda çağırışları var ki, bizim qarşımızda iki yol var. Yollardan biri ölkədə iqtisadi artımı tətbiq etməklə insanların sağlamlığını ikinci cərgəyə atmaq. Yollardan digəri isə ondan ibarətdir ki, izolyasiya tədbirləri həyata keçirərək insanların sağlamlığını qorumaq, amma bu zamanda iqtisadi fəallığın aşağı düşmə səbəblərini qarşılamaq lazım idi. Cənab Prezident insanların sağlamlıq məsələsini ön cərgəyə çəkdiyi üçün
Ölkəmizdə də bu sahədə kifayətlər işlər görülməyə başladı və bunun nəticəsi ki, siz çox düzgün qeyd edirsiniz ki, biz ölkəmizdə yoluxanlarla, müalicə olunanlarla və ölənlərin sayına baxdıqda başqa dövlətlərlə aparılan mübarizə nəticəsində başqa dövlətlərin əldə etdikləri ilə müqayisədə Azərbaycanda pandemiyanın Azərbaycan əhalisinə vurduğu ziyanlarla bərabər ölən insanların sayının az olması Azərbaycan dövlətinin səhiyyə sahəsinə ayırdığı diqqətdən irəli gəlir. Bundan əlavə İtaliyanın arzu olunmaz təcrübəsindən yayına bildik. Bəli, biz bundan əlavə biz 17 il çərçivəsində Azərbaycan ölkə batısının, Azərbaycanda səhiyyə sisteminin maddi texniki bazasının formalaşması, eyni zamanda kadr hazırlığı ilə bağlı attığı addımlar da məhz pandemiya dövründə insanların sağlamlığının qorunması ilə bağlı dövlətin apardığı siyasət nəticəsində artıq gördük ki, bunlar da zaman-zaman ölkə rəhbərliyi tərəfindən aparılmış düzgün nəticələrdir ki, biz pandemiyanın həm Azərbaycan iqtisadiyyatına vurduğu ziyanlardan az məsləhətə çıxa bildik, eyni zamanda Azərbaycan insanını qoruyub saxlaya bildik, pandemiyanın Azərbaycan insanının ölümünə səbəb olan nəticələrin aradan qaldırılması nəticəsində biz başqa dövlətlərlə müqayisədə bu ziyanları az qarşılamağı qarşımıza məqsəd qoydu və mənə elə gəlir ki, biz 2020-ci ildə buna nail ola bildik. 2020-ci ilin ikinci yarısı müharibə ilə başlasa da, həm əvvəlcə Tovuz döyüşləri, ardınca sentyabrın 27-sində Azərbaycanın əks həmli əməliyyatı. Buna baxmayaraq, Azərbaycanda pandemi ilə mübarizə də kənara qoyulmadı və hələ o vaxtdan vaksinlərlə bağlı danışıqlar başlamışdı və indi artıq vaksinləşmə prosesi sürətlə aparılır. Bilirsiniz, Malim əm, biz 2020-ci ildə Azərbaycan dövlətinin apardığı mübarizələrdən biri, sizin də çox düzgün qeyd etdiyiniz kimi, həm müharibə ilə bağlı olan məsələlər, eyni zamanda COVID-19 ilə bağlı olan mübarizədə artıq ikinci mərhələnin başlanmasıdır. Yəni, əgər biz ilin əvvəllərində birinci mərhələdə multitudinal xəstəxanaların tikintisinə, oradan maddi texniki bazanın möhkəmləndirilməsinə, insanların izolyasiya tədbirlərinin həyata keçirilməsinə, sahibkarlara birbaşa və dolayısıyla yardımların əldə edilməsinə, insanların evdə qalmasına əlaqəli olaraq 3 dəfə təxminən 600 min insandan çox insana 190 manatdan artıq vəsaitin ödənməsinə nail ola bildiksə, ikinci mərhələdə təbii ki, vaksinasiyanın aparılması insanların peyvənd olunmasıyla bağlı olan məsələlərdir. Bu məsələləri də siz baxsanız, Ümumi Dünya Səhiyyə Təşkilatının verdiyi hesabatlardan da görünür ki, Azərbaycan həm birinci mərhələdə, həm ikinci mərhələdə bu məsələləri vaxtında və biraz da deyər ki, zamanı qabaqlayaraq atdığı addımlar nəticəsindədir ki, artıq ölkəmizdə peyvəndlənmə prosesi başlamışdır və bu peyvəndlənmə nəticəsində insanların immunitetinin artmaq nəticəsində biz COVID-19-a qarşı mübarizə tədbirlərini davam etdiririk. İkinci məsələ isə biz müharibə ilə bağlı olan məsələlər idi ki, onu da xatırlatmaq istəyirəm ki, Azərbaycan hökuməti müstəqillik əldə etdikdən sonra ilk dəfə idi ki, parlamentin qarşısında Azərbaycanın bütün sərhədlərini bərpa etmiş, qələbə qazanmış və işğal altında olan torpaqları azad etmiş qələbə hökuməti kimi, zəfər hökuməti kimi bugün parlamentin qarşısında hesabat verirdi. Bu, Azərbaycan tarixində çox yadda qalan və unudulmaz günlərdir. Və çünki qələbəni əldə etmək, Azərbaycanın müstəqilliyini biraz da möhkəmləndirmək, sərhədlərimizi bərpa etmək, işğal altında olan torpaqları geri qaytarmaq və bunun da nəticəsində regionda yeni reallıqlar yaratmaq Azərbaycan tarixinin şanlı səhifələridir və Azərbaycan hökumətinin də 2020-ci ilin sonlarında təxminən sentyabrdan başlayaraq apardığı siyasətin nəticəsində biz qələbə əldə edə bilmişik. Sadəcə qələbəni şərtləndirən, əgər möhtərəm cənab prezidentin qeyd etdiyi kimi Azərbaycan ordusu canlı qüvvəsi və eyni zamanda orduya alınmış müasir silahlardırsa, təbii ki, bunun da arxasında böyük bir qurulmuş iqtisadiyyat dayanır. Ölkə rəhbərinin rəhbərliyi ilə 17 il Azərbaycanda aparılmış iqtisadi siyasət nəticəsində biz ordunun maddi texniki bazasını möhkəmləndirə bilmişik. Orduya müasir silahları alınması təşkil edə bilmişik. Orduda xidmət edən əsgər və zabitlərin həyat şəraitini yaxşılaşdıra bilmişik. Azərbaycan ordusunun həm fiziki hazırlığını, həm maddi hazırlığını, həm psixoloji hazırlığını və ruh hazırlığını elə bir səviyyə çatdırmışıq ki, Azərbaycan ordusu dünyanın ilk 50 ordusu sırasında özünə yer tutubdur və vətən müharibəsində qələbə çaldığımız ordunun təcrübəsi isə
Hələ bundan sonra da uzun müddət dünya dövlətlərinin hər tarixçisinin araşdırılacaq və mənə elə gəlir ki, bundan sonraki yaranacaq münaqişələrin aradan qaldırılmasında Azərbaycan ordusunun təcrübəsindən istifadə ediləcək. Yəni bir sözlə onu qeyd etmək lazımdır ki, Azərbaycan ordusunun formalaşması, işğal altında olan torpaqların geri qaytarılmasının özündə də illərlə cənab prezidentin rəhbərliyi ilə aparılmış iqtisadi uğurlar, iqtisadi nəticələr durur ki, vaxtilə Ulu Öndər deyir ki, iqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. Biz iqtisadiyyatımızı möhkəmləndirməklə eyni zamanda beynəlxalq aləmində imicimizi formalaşdıra bildik. İqtisadi göstəricilərimizi yaxşılaşdıra bildik ki, Davos İqtisadi Forumun göstəricilərinə görə Azərbaycan hər il dünyanın 176 dövləti içərisində özünün yerlərini, göstəricilərini möhkəmləndirməklə ən islahatçı dövlətlər sırasında özünə məxsus yer tutur. Bu da xarici kapitalın, investisiyanın Azərbaycana cəlb olunmasında Azərbaycanın beynəlxalq imicinin formalaşmasında mühüm rol oynayır. Emar müəllim, ötən ilin makro iqtisadi sabitliyin qorunması sayəsində görülən işləri necə qiymətləndirirsiniz? Çünki tez-tez şayələr yayılırdı ki, devalvasiya olacaq. Buna baxmayaraq manat sabitliyini qorudu il ərzində. Baxmayaraq ki, Ermənistanda məğlubiyyətdən sonra milli valyuta dəyərsizləşməyə başladı, inflyasiya sürətləndi. Amma Azərbaycanda makro iqtisadi sabitliyi də qorumaq mümkün oldu. Ölkəmizdə 2020-ci ildə aparılmış bütün islahatları nəzərə alsaq, görərik ki, Azərbaycan dövləti yenə əvvəlki siyasətinə uyğun qalaraq ölkəmizin iqtisadiyyatının qorunması, xüsusilə də sizin qeyd etdiyiniz makro iqtisadi göstəricilərin qorunub saxlanması, makro iqtisadi sabitliyin qorunub saxlanması, ölkədə dayanıqlı fiskal iqtisadi siyasətin aparılması ilə bağlı olan siyasi kursuna sadiq qaldı. Yəni biz nəticələrə baxsaq görərik ki, Azərbaycan dövlətinin apardığı siyasət nəticəsində manat alıcılıq qabiliyyətini qoruyub saxlaya bildi. Mən deyərdim ki, xarici valyuta qarşısında biraz da möhkəmləndi. Əhalinin pul gəlirləri artdı, amma bunun müqabilində biz inflyasiyanı qoruyub saxlaya bildik. Bilirsiniz ki, 2020-ci ilin nəticələrinə görə Azərbaycanda inflyasiya təxminən 2,8% həcmində qiymətləndirilibdir. Amma buna baxmayaraq biz digər sahələrdə artıma nail ola bilmişik ki, bu xüsusilə də kənd təsərrüfatında, qeyri-neft iqtisadiyyatında, qeyri-neft sənayesində təxminən 17%-lik mənfəət əldə edə bilmişik. Amma eyni zamanda bunu da nəzərinizə çatdırmaq istəyirəm ki, Azərbaycanda aparılan iqtisadi siyasət nəticəsində biz inflyasiyanı qoruyub saxlaya bilmişik. İnflyasiyanın 2,8%-dən artıq keçməsinə imkan verməmişik. Bu da əhalinin pul gəlirlərinin artmasına müsbət təsirlərini göstərir və möhkəm iqtisadi əsaslar bizim 2020-ci ildə strateji valyuta ehtiyatlarımızın nəzərdə çarpacaq dərəcədə artmasına da səbəb olmuşdur. Və strateji valyuta ehtiyatlarımızın qorunub saxlanması, nəinki qorunub saxlanması, hətta artırılması, eyni zamanda 2,8% inflyasiyanın əldə edilməsi və cilollanması, qorunub saxlanması, ölkəmizin makroiqtisadi sabitliyinin qorunub saxlanmasına, bu da birbaşa olaraq manatın alıcılıq qabiliyyətinə müsbət təsirlərini göstərir və bu da təbii ki, Azərbaycanda gələcəkdə real sektorun, iqtisadi sektorun inkişafında müsbət rolunu oynayacaqdır. Emar müəllim, 2021-ci il işğaldan azad olunmuş ərazilərdə bərpa və qayıdışın ilk ili kimi yadda qalacaq. Hökumətin qarşısında duran vəzifələr nədən ibarətdir? 2021-ci il Azərbaycan dövlətinin və dövlət başçısı möhtərəm cənab prezidentin çağırışlarına uyğun olaraq biz yeni reallıqlar yaratmışıq. Buraya yeni reallıqlar işğal altında olan torpaqlarımızın geri qaytarılması, işğaldan azad olunan ərazilərdə həyatın, özə layiqli həyatın bərpa olunması ilə bağlı olan məsələlərdir. Bizi müharibənin başa çatmasından təxminən 4 ay bir zaman ayırır. Amma bu zaman çərçivəsində Ali rəhbərin tapşırıqlarını əsasən artıq bu bölgədə dinç quruculuq işləri davam etdirilməkdədir. Bilirsiniz ki, 2021-ci ilin dövlət büdcəsində işğaldan azad olunan ərazilərdə həyatın və kommunikasiyaların bərpa olunması ilə bağlı Azərbaycan Respublikasının dövlət büdcəsindən 2,2 milyard manat vəsait ayrılmışdır. Və bu vəsaitə əsaslanaraq aparılan işlər artıq başlanılmışdır. Bilirsiniz ki, Şuşaya Zəfər yolunun çəkilməsi, Laçında və Füzulidə yeni aeroportun tikilməsi, özdə beynəlxalq aeroportun, hava limanının tikilməsi, eyni zamanda Zəngilanın Ağalı kəndində Ağlı kənd layihəsinin artıq tikintisinin başlanması,
Zəngilandan başlayaraq dəmir yolunun çəkilməsi və Naxçıvanla olan blokadanın aradan qaldırılması ilə olan məsələlər artıq 4 ay müddətində bu məsələlərin çox böyük bir hissəsi görülübdür. Bəzi hissələrdə təməl qoyma mərasimləri qeyd olunubdur. Və bundan sonraki müddətdə də 2021-ci ildə də hökumətin qarşısında duran əsas məsələlərdən biri ayrılmış büdcə vəsaitlərinin daha ehtiyatla xərclənməsi, xərclənmiş vəsaitlərdə şəffaflığın təmin olunması, əlavə maliyyə resursları əldə edərək əlavə xüsusilə də qənaət hesabına bunların əldə edilməsidir ki, bu da gələcəkdə bizim işğaldan azad olan ərazilərdə 2021-ci ildə orada həyatın bərpa olunması, kəndlərin, şəhərlərin bərpa olunması və 30 illik məcbur köçkün həyatına məhkum olmuş həyatda dədəbaba yurtlarından, atababa yurt yuvasından Azərbaycanın digər bölgələrində yaşamağa məcbur olmuş insanların qayıdıb öz elində, obasında, atababa yurdunda yaşamasına, yaratmasına və bundan sonraki fəaliyyətini davam etdirilməsinə şərait yaratmaqdan ibarətdir. Marmar, minnətdaram. Xatırladım ki, bugün Milli Məclisdə Başnazir Ələsədovun hesabatı dinlənildi. Bu hesabata Zəfər ilinin hesabatı da demək olar. Biz Başnazirin hesabatını Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Mahir Abbaszadə ilə müzakirə edildik.